biz burada ayrı-ayrı universitetin tələbələridir, yəni hər bir universitetə təhsil alır. Yığışmanın məqsədi küçə konsertləri sərgiyə keçirmək məqsədi ilə oradan yığılan pulundan Lekozdan əziyyət çəkən uşaqlara maddi yardım göstərməkdir. Siz harda toplaşıb qərara gəldiniz ki, belə bir aksiya təşkil edəsiniz? Valla o, yəni hər hansı öz ayrı fikri var, yəni bir nəfər, iki nəfər yavaş-yavaş cəm halında çoxalır. Yəni belə də, yəni görənlər gəlirlər, yaxınlaşırlar, qoşulmaq istəyirlər. Bu şəkildə də yığılara uşaqlara yardım göstərir. Kim, hansı şəhə yardım göstərsiniz? Bugün kimin aksiyasını təşkil edəmsiniz? Bugün, yəni hər hansısa sırf hansısa bir uşaq üçün olmadır. Ümumiyyətlə, yəni uşaqların hansının ehtiyacı varsa onlara qarşı Gənclərə nə deyə bilərsiniz bu mövzu ilə? Gənclərə nə deyə bilərəm? Yəni, pis bir şey deyil də, ən azından kiməsə tutduğumuzu, kiməsə yardım eləməyin, yəni, savabı da çoxdur. Həm də, yəni, boş-beşər gəzməkdən isə oturmaqdansa, yəni, bu işlə məşğul olmaq, yəni, kömək eləmək daha plüsü da hamı üçün. Ah, gözlərin, gözlərin beni bəndən ala Sizlərin ardında bakan sözlərin, sözlərin beni bəndən çalma Bir nehir misalim bakan Asla var yetemez Olamam ben sensiz, yapamam sevgisiz Asla var yetemem senden asla